Salam kanalımızın izləyici əziz müştərilərimiz, biz hal-hazırda Masazırda Qurtuluş Yaşayış Kompleksində şəhərciyin parkına baxan yeni bir təmirsiz mənzilimizlə sizi tanış edəcəm. Bu Yeni Bakı Yaşayış Kompleksi, Qurtuluş, Qurtuluşun məktəbi. Əziz müştərilərimiz, indi biz hal-hazırda mənzilimizin mətbəxindəyik. Bura mətbəxdir. Mətbəxdən deməli balkonu var. Əziz müştərilərimiz, mənzilimizin ümumi qiyməti 40 min manatdır. Qapıdan girdiniz, əziz müştərilərimiz. Deməli bu sanitar qovşağı. Əziz müştərilərimiz, deməli bu nədir? Bu olan yer yuxarıda, ikinci mərtəbədə mansarında otaq olacaq, böyük yataq otağı, arası bir 15-20 kvadratlıq. Bax belə boydan boya yataq otağı olacaq. İki otaqlı. Deməli, indi isə keçirik qonaq otağımıza. Bu da qonaq otağımızdır. Əziz müştərilərimiz, qonaq otağında pəncərəsi şəhərciyin parkına və Yeni Bakıya baxır. Əziz müştərilərimiz, istəsəz 3 otağa da perdeka eləyə bilərsiniz. Aşağı, aşağılı yuxarı hardasa belə deyək də bir 60 kvadrat var. Deməli bu giriş qapımızdır. Girən kimi soldan ikinci mərtəbəyə pilləkənin yeridir. Sanitar qovşağımız, mətbəximiz, balkonumuz və qonaq otağımız. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi, evlərimizi görə biləsiniz. Sağ olun.